Əziz izləyicilər, Karvan Ticaret Mərkəzindəyik, Təzə Padvalda 40 saylı mağazadayıq. Burada toy nişan ad günü ləvazimatları, hər növ səbətlərin bəzədilməsi, satışı sipariş. Burada 2 dənə nömrə var. İndi ola bizim WhatsApp nömrəsi var. Saç çalmışsın, reklam var. Nə özəlliyi var bu işin? Bluetooth-la, flash kartla mahnı qoşmalı. Həm də rəngbərəng işıq verir. Neyse Rişan. 10 manat qiymət. Bundan gözəl formada burada. Bunun adına gedir. Disko ışıqlar, ayıldız ışıqlar. Disko ışıqlar, otaqlarda saxta quraşdırılır. Otağa ışıqlar. Işığına aha qədər. Bura ışıqlı bir bildim üçün. Patologa çək, patologda var da göstərir. Patologa çək, var. Patologda göstərir. Hava ışıqlı deyə belə düşür, amma qaranlığı başlayır. Mikrofonlarla qarlar. Mikrofonlarla 10 manatdan başlayır. 10 manata var, 15-ə var, 20-yə var, 25-ə var, 30-a var. Ən nə göstərdin? Bunlar 10 manatdır. Ha, bunlar 10 manat. Baba 12 manatdır. Bunun kolonkası yoxdur. Sadədə ancaq rəngbərəng işıq verir. Yəni istənilən rəngdə qoymaq olur, rəngin dəyişmək olur. Rənglərini dəyişmək olur. İstən fırlansın, istən fırlanmasın. Rənglərini də dəyişmək olur, 12 manatdır. Bu kolonkalı olanları var. Bu kolonkalıda bluetooth-la mahnı qoşmaq olur, 17 manatdır. Toxma işləyir. Bu zarət qənə işləyən var, təzə yap. Qiyməti 25 manatdır, həm flashback-la mahnı qoşmaq olur, həm də ki bluetooth-la mahnı qoşmaq olur. Gələs, bluetooth olur. 20 manat qiymətdir. 20 manat. Topla işləyir. Kar kürələri 12-yə də var, böyükləri 15-yə də var. İşıqlıdır, musikalidir, fırlanır. Balacaların da qiyməti 10 manatdır. 10 manata var. Babalar 10 manatdır. Elə dini suvenir var, mahnı oxuyur. Yəni dini mahnısı var, işıqlıdır, 8 manatdır. Bu 10 manatlarında bunlar balacalardır. 6 manata, 3 manata, hər qiymətə. Işıqlarsa 6 manatdan başlayır. 6 manatdan başlayır, 35 manatı çıxırlar. Bax bu 5 tane musikası var, qar özü qaldırır, rəngbərəng işıqlıdır. Bax qar özü qaldırır. Bunun ama 12 manatlarında işıqsızdır, bir tane musikası var, ama onun 5 tane musikası var. Bu 3 tane baterika ilə işləyir, ama o sıxılmadır, vurursan fırlanır ancaq. Belə bir şey. Bunlar 15 manatdır, o bizim modellər 12 manat. Balacalar da imenli bunun kimindir, bir dənə qar özü qaldırmır, qiymət 10 manat. Gözəl çıxışar. Çox gözəl çıxışar. İndi bir dənə bundan nə modeli istəyir? Bax, bundan yandırım. 10 manatdır bu. Bu da ışığı biraz zəifdir ona baxanda, həm də qar özü qaldırmır. Görsən gərək özün belə tərf edəsən. Amma 15 manatlıq da özü qaldırırdı qar. Işığı var, zəifdir olsa ışığı görsən. Rək bən. Işıqlıdır. 3 saniyə batarya gözəl hədiyyət. İşığı gəsək, səsi gözəl çıxır. Həzindir, həzindir. Buna yaddaş kartçıda qoşmaq olur hə? Şey. Yox, yox, yox. Nə olur mən? Balacalar var, bunlar. Bundan biraz balacadır, həm də ki səsində də fərqləri. Bunun səsi güclüdür, bu biraz ona baxanda zəif. Bunun qiyməti 75 manat. Bu da qəşəkdir, 65 manat. İki kolonkalı qabağı göy olan bu da 65 manat. Üstündə mikrofonu var. Bu 35 manat üstü mikrofonludur. Bu qırmızı 25 manat üstündə mikrofonludur. Belə kolonkalarımız var, 12 manat. Bluetooth-la, flash kartla, mikrokartla mahnı qoşmaq olur, zarət belə işləyir. 10 böyük ölçüləri var, 15 manat. Sonra bax, belə kolonkamız var. Fanarlıdır, qəşək bir şeydir, bax. Bluetooth-la, flash kartla işləyir, qiyməti 15 manat. Sonra bax, bunların minisidir, bu 10 manatdır qiyməti. Bu göy 25 manatdır, 2 bas, 2 kolonkadır, 25 manatdır, qəşək bir şeydir. Bu kolonka 60 manatdır, karaoke-dir. Mikrofon da var. Bu kompüter üçün də 10 manatdır qiyməti. Bu da bunlardan idi, bunların balacasından 12 manatdır qiyməti. AirPods Pro 9 25 manatdır, AirDots 30 manatdır.
Galaxy Q20 Samsung'undu 35 manat kıymeti. Balaca kolonkalarsa 5 manat baba bunlar. 5 manata var, 9 manata var. Bunlar 5 manat. Baba taze bir şey de yapmış. Elektron galiba 1200 üstü, 1500 üstü. Baba elə 1200 üstü var 10 manatlı kıymeti. 1500 üstü olanı var 15 manatlı kıymeti. Sonra keç sumrerlerimizse. Atlı karıncalar. Kız üstünde var, oğlan içinde. Kıymeti 12 manat indirimler bunlar. Böyle kulağızlarımız da var. P47'ler 12 manat indirimler. Sonra baba bunların böyle varyantı var. JBL. Bu 15 manatlı bu model. Sonra babeliler var 25 manatlı. Bunlar 20 manatlı babalar. Ne özelliği var bunlar? Bluetooth'la mahlı koşma olur, Zaryatka ile HD, kartla koşma olur. Zaryatka 4-5 saat polu saklıyor. Bak, yerlerini göstereyim bak. AUX 7, Zaryatka ile HD, Bluetooth'dan koşma olur. Üstünden regular genemi olur, ses vermek, ses artırmak, hamısından. Babeli kulağı ışıklar var, 16 manatlı bunlar. Bunlar 16 manat. Sonra bunlar 25 manat. Pop itti mi ikili. Bunlar onun böyüklerdi 25 manattı. Bu, bunlar oğlan üstündür. Bu kız üstündür var böyük. Bunlar da taş buradaydı kardeş. Onun da böyükleri budur. Kulağı dışıklıdır. Kulağlar dışıklıdır 25 manat. Bir de fotoaparat da var. Şekil çekil kıymeti 20 manat. Üstünde 8'lik kartla olanda kartla isteseler kıymeti 25 manat kartla bir yerde. Şekil çekil, oyunlar var içinde. Mahniye kulağı asma olur. Kart koysan da kartla. Zaret kenar işleyir. Naşıklardaki 3 manatlı. Böyle hangi vaginin oyuncağı kadar şey. Kıymeti 8 manat indirimdedir. Görenler bilir. Cüzgüler üreği 20 manattır, yumrusu 15 manattır. Bıçak kimi olanlar böyükler 20 manattır, balacalar 15 manat. Bir tane kalonkası 15 manat. Bu mikrofondan karaoke aparatı 65 manattır. Bu fanarlı kalonkadır, 15 manattır kıymeti. Sonra balaca mini kalonka var, 12 manattır bunlar ayrıca. Biraz böyükleri var 15 manat, çeşirin içeri de var. 15 manatlı bu aramızda. Hamısı yok. Bu yeçeler 15'de balazılar olmuşum. Böyle bir kalonkamız var. Usulü telinlendi, kompüter içindir. Kıymeti 20 manat. Böyle radyolarımız da var. Kaşaydı. Kaşay super tutur. 15 manat da. Birası var 10 manatlı radyo. Böyle kalonkalardaki 5 manata var, 9 manata var. 25 manata var. Bunlar indirimdədir, qiymət 10 manat. Düşüb qiymətdən. 12 idi, 10 manat olur. Bunlar 20 manat, 25 manat. Bunlar da çox əvvəlki çeşidlərdir, məsələn. 10 manat. Yox, bu 25-di, bu 30. Bu 30-luq superdir, xoşuma gəlir mənə. Antika bir şeydir. Özü işığını yandıraq, belə rəngbərəng işıqlar saxlayır. Əlində tutanda qəşəng otağı işıqlandırır. Çağıran sonra qayıtlara dəstək olur.